Məhəmməd Kərubinin sözlərinə görə 80 yaşlı atası psixoloji təzyiqlərə və həbs müddətinin uzanmasına etiraz olaraq Mordadın 25-də quru acılıq eyləminə başlayıb. Lakin bir gün sonra onun təzyiqi kəskin yüksəldiyindən ettelad əməkdaşlarının nəzarəti ilə xəstəxanaya yerləşdirilib. Mehdi Kərubinin həyat yoldaşı Fatimə Kərubi jurnalistlərə açıqlamasında deyib ki, yoldaşının uzun müddət ev dustaqlığında saxlanılması və ona özünü müdafiə etməyə minimum şərait yaradılmadığı bir halda əleyhinə ittihamlar yağdırılması əxlaq və qanun prinsiplərinə ziddir. Yoldaşımın əsas istəklərindən biri ona açıq və şəffaf məhkəmə keçirilməsidir. Təsəvvür edin ki, yaşadığınız mənzildə ettelad əməkdaşları gün ərzində quraşdırdıqları kameralar və dinləmə cihazları ilə sizin hər bir hərəkətinizi nəzarətdə saxlayır. Bu dözülməzdir. Bizim şəxsi həyat və asayişimizi tamamilə pozub. Biz ettelad əməkdaşlarının mənzilimizdə quraşdırdıqları kamera və dinləmə cihazlarını yığışdırıb evimizin içindən çıxıb getmələrini tələb edirik. Qoy onlar bizə çöldə nəzarət etsinlər, evin içindən yox, deyə Fatimə Kərubi vurğulayıb. Qeyd edək ki, Mehdi Kərubi son bir ayda ürəyində yaranmış nasazlığa görə 2 dəfə xəstəxanaya yerləşdirilərək əməliyyat olunub. O, 1388-ci ildə ölkədə keçirilən prezident seçkilərinin rəsmi nəticələrinə qarşı kütləvi eyləmlərdən sonra hərəkatın əsas lider kimi tanınan Mir Hüseyn Müsəvi və xanımı Zəhra Rəhnəvərdlə eyni vaxtda tutulub. O, həmin vaxtdan barəsində hər hansı bir məhkəmə qərarı olmadan ettelatın birbaşa nəzarəti altında ev dustaqlığında saxlanılır.